Mən sizdə qalan, pas, pas, pas. Mən dönmürəm, yox. Oradan çıxır, başa düşürsən məni? Oradan çıxır. Hardan çıxır? Üstü, onun üstü, onların hamısı üstü. Bir dənə sən əla. Məni yonturlar. Sən yontaram. Məni yonturur insanlar. Əsas bizimdir, həyatda qalib gəlin, gənclər. Ötür, abunə olmağı yaddan çıxartın. Hər həftənin ikinci günü saat 19:00'da Sözaltı YouTube platformasında. Hər birinizi Sözaltı verilişinin ikinci bölümündən salamlayırıq. Bu gün yenə iki komanda qarşı-qarşıyadır. Oyunun qaydaları ilə sizi tanış eləmək istəyirəm çox qısa. Qadağan olunmuş sözlərdən istifadə etmək olmaz. Sözü hərəkətlərlə ifadə eləmək olmaz. Və bəli, əziz izləyicilər, mavi komandanın lideri Aygün xanım və qırmızı komandanın lideri Xan bəyi ortaya dəvət edirik. Buyurun. Zəhmət olmasa yaxınlaşın bura. Və ilk öncə komanda adlarınızı öyrənmək üçün. Xan bəy, komandamızın adı nədir? Əvvəl salam verirəm herkesi. Komandamızın adı oldu Əfşarlar komandası. Çox gözəl. Aygün xanım, Mənim komandamın adını istəyirəm elə mənim komandam desin. Qarabağ komandası və Əfşarlar komandası qarşı-qarşıyadır. İlk öncə kim başlayacağına dair oyun aparırıq və bu oyun ən ideal olaraq daş kağız qayısı oyunudur. Başlayaq. Oyun qalibi 3 olan qalibdir. Hərdən yoxdur. 1-0 Əfşarlar komandası 3 olan. 1-1. Aha. 2-1. Və 3-1 Qarabağ komandası qalibdir. İndi isə keçək yarışmamızın ilk başlayan hissəsinə. Zəhmət olmasa hər biriniz əyləşin. İlk öncə Qarabağ komandası başlayır. Qarabağ komandasından Aygün xanım və İslam bəy ortaya dəvət eləyirik. Buyurun. Sizə göstərdiyim sözləri qadağan olunmuş sözlərdən istifadə etməyərək tapmağa çalışacaqsınız və sözü hərəkətlərlə göstərmək qəti qadağandır. 2 dəqiqə vaxtınız var. Mən vaxt getdi dedikdə vaxt başlayır. Vaxt getdi. Məktəbdə həftənin bir günü bir tədrisi olur, bir fən olur ki, bütün hamı onu sevir və əyinlərini dəyişirlər. İdman dərsi. Onu idman. harda eləyirlər? Zal. Super. Bir xal var Qarabağ komandasına. Motal pendiri harda olur? Dərincin. Harda olur, harda hazırlanır? Bu rayonda. Harda? Rayonun başqa şeyi. Kənddə. Çox gözəl. Yarpaq yeyir. Qoyun. Yarpaq yeyir, ağacdakı yarpağı yeyir, sonra kəpənək olur. Barama. O nədir? Qur. Başqa adı. İpək qurdu. Başqa adı. O nədir? O nədir? Qur. Başqa adı. Pas, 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 pas. Keçdik bu sözü. Pas. Aha. Qış boyu işləyən heyvan. Qış boyu işləyir. Bir dənə də təmsil var. Yerdə gəzir. Qarışqa. Ay sağ ol. Mənim başımda nə var? Saç. O töküldü. Keçər. Onun yerinə nə qoyuram? Parik. Ay sağ ol. Çox qəşəng. Aha. Tavandan nə asırıq? Lüstür. Dəyişə bilər. Pas. Pas. Cibdə nə olur? Pul. Onu nəyə qoyuruq? Kaşloka. Adı başqadır. Pulqalı. Ay sağ ol. Çox. Son 5 saniyə. Divarda nə olur? Saat. 3. Və bəli. Qarabağ komandası 6 söz bildi. Əfşarlar komandası qalib gəlmək üçün minimum 7 söz bilməlisiniz. Xan bəy, ilk olaraq siz başlayacaqsınız. Siz də bu alınacaq. Gözləyirik bunu sizin üçün. Və bəli, əziz izləyicilər, Xan bəy və Arzum xanımı ortaya dəvət edirik. Buyurun. Qalib gəlmək üçün minimum 7 söz bilməlisiniz. Arzum xanım sizə izah eləməyə çalışacaq bunu. Vaxt getdi deyəndə vaxt başlayır. Vaxt getdi. Pas keçə bilərsiniz bilmədiyiniz sözləri. Aha. Biz indi nə danışırıq? Söz, cümlə. Düz. Super. Bir xal əfşarlar. Ucuzluq yerdir. Sədərək nə? Get. Sədərək. Aha. 8 metr bazar. Bazar. 28-dədir. Alışveriş mərkəzi. Ucuzluq. Söhbət ticarət mərkəzi, ticarət mərkəzi. Hə, nə Çox gedir? səhv gedir. Eybi yox. Danış, pas. danışa bilərsiniz. Pas edirsiniz, davam edirsiniz. Vaxtınız gedir. 40 saniyə keçib artıq. Su var, mol var, su. Başqa şey, başqa şey. Tamam. Pas oldu. Aha. Kompüterin nə? Kompüter söz var. Qadağan olunmuş sözdən istifadə etmək olmaz Arzum xanım. Uşaq. Uşaq sözü var. Qadağan olunmuş sözdən istifadə edən. Hələ ki bir söz bilib Əfşarlar komandası. O fikir deyəməyəcəm. mən. Bir insan şansıdır. Bəxtəvərdir. Bəxt. Bəxtə bəxt. Sözdən istifadə etmək olmaz. Əgər cümlə tapsa, tam formada onu almalısınız. Davam edək zəhmət olmasa. Son 45 saniyəmiz qalıb. Keçmiş zamanlarda olur bu. Nə olur? Krallıq, Nə gedir o? kral, Qadındır yəni. şəhzadə, Super. Əfşarlar 2 xal qazanıb. 5 söz daha tapmalısınız. 30 saniyəmiz qalıb. Salatlarda gedir o, ən çox salatlarda olur. Xiyar. Yox. nə? Sos, mayonez, Yox. yumurta, sos. Qarışdırırlar ondan. Son 15 saniyə. Yeməklə də olur. Səhər yeməyində də verirlər Zeytun, onu. zeytun. Zeytun, məsələn, yağ, pendir, kahı. Səhər yeməyində də verirlər. Son 5, 4, 3, Bal. 2, 1. Qarabağ komandası qalib gəldi. Və bəli, Özü necə belə baş salamlarsan, yəni? söz pomidor sözü idi. Söz pomidor sözü idi. Çox pomidor sözü idi söz. Qarabağ komandası 1-0 öndədir. Məyus olmaq lazım deyil. Məyus olmaq lazım deyil. Bəlkə də birinci bölümdəki kimi geri dönüşlər ola bilər burada. Və indi Qarabağ komandasından Xalidə xanım və Yusif bəyi ortaya dəvət edirik. Xalidə xanım. Komandamızdan bərk dəstək var. Qalib gəlməlisiniz mənim fikrimcə bu dəstəkdən sonra. Vaxt getdi dediyim zaman vaxt gedir. Oyunun qaydalarını bilirsiniz. Vaxt getdi. Mən sənə bunu izah eləmək üçün nələrdən istifadə edirəm? Sözlərdən. Sözün başqa mənası. Yəni sözlər birləşməsində nələrdən istifadə edirəm ki, sənə onu hansı şeylərdən istifadə edirəm? Pas. Pas, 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 pas. Keçdik bu sözü. Aha. Bu sözü də keçirik. Mən bu komandanı nə etmək istəyirəm? Yox. Qazanmasın. Onları nə etmək istəyirəm? Uduzmağın. Yox, uduzmağın başqa mənası. Göstərmək olmaz. Aha. Hərin əmsal. Qıraqdan müdaxilə eləməyək. Aha. Uşaq vaxtı biz bunu tuturduq. Top. Kəpənək. Yox, yox. Deməli, dərslərdə istifadə olunur. Ləvazimatdır. Qələm qabı. Başqa. Tez, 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 tez. Karandaş. Tez, tez. Toza. Yox, yazırsan üstündə, tez, tez. Dəftər. Aha, dəftər. Dəftəri qoydum cibə. Bundan əlavə də dəftəri qeyri hamıya verirəm ki, buna yazın öz haqqında nə isə bir şey. Bu nə sayılır? Ağ vərəq. Öz haqqında nə isə bir şey yaz. Bir dəqiqəmiz qalıb. Bir dəqiqəmiz qalıb. Pas keçirik bu sualda. Aha. Çox asandır bu söz. Hara Müdaxilə eləməyək. Çox asandır bu söz. Axşam gedib nə edirik? Yatırıq. Harda yatırıq? Divanda. Yataqda. Hə. Çox gözəl. Və bəli, Qoyunların başında nə olur? Qoyunların başında nə olur? Qoyunların başında nə olur? Qoyunların başında nə olur? Adam! Əsəbləşmə. Qoyunların başındakı adam nədir? Soba. Sənin də. Aha. Son 20 saniyəmiz qalır. Ağac sözü var, qadağan olunmuş sözdən istifadə eləmək olmaz. Bayaq nə yeyib yaşaqda? Duzlu, duzlu. Bayaq nə yeyib yaşaqda? 10 saniyəmiz qalır. 9, 8, 7, 6, 5, 4, 3, 2, sözü özü istifadə elədi. Qarabağ komandası 2 söz tapa bildi. Qalib gəlmək üçün minimum 3 söz tapmalısınız. Zəhmət olmasa indi isə Rəfiqə xanım və Ömər bəy meydana dəvət edirik. Yerlərimizi dəyişək, yerlərimizi dəyişək. Oyunun qaydalarını bilirsiniz. Minimum 3 söz tapmalısınız. Əgər 3 sözü rahatlıqla tez bir müddətdə tapsanız davam eləyə bilərsiniz. Çünki sonda əgər bərabər qalsa komandalar, ən yaxşı kimlərdirsə onlar seçilib, onlar yarışacaq. Ona görə vaxtınız varkən nə qədər söz izah eləyə bilirsiniz, izah eləyin. Mən vaxt getdi desəm, vaxt getdi. Vaxt getdi. Deməli, bu bir də yeməklərdə istifadə olunur, şirniyyatlarda da istifadə olunur. Çərəzdir. Çərəzdir, fıstıq, Başqa? Fındıq, Başqa onun yaxını bir şey, fındığın yaxını. Qoz. Bəli, düzdür. Bir xal, Deməli, əfşarlar. səhərlər nə edirik? Nahar edirik. Səhərlər, hə. Onda biz nə edirik? Yumurta, yağ, pendir, çörək, Başqa. Çay. Düzdür. Çox qəşəng. İki xal. Bunu da keç, pas. Pas keçdilər biri. Deməli, uşaqların 18 yaşı olanda nə edirlər? Əhliyyət alırlar. Yox, başqa. Və dövlət tərəfindən olur bu. Dövlət tərəfindən. Hara göndərilirlər? Əsgərliyə, xidmət. Düzdür. Çox gözəl. Üç söz. Davam Bunu da edirik, keç. davam edirik. Deməli, biz yemək yeyəndən sonra qalan qalıqları nə edirik? Atırıq Hara atırıq? heyvanlara. Yox, Zibilliyə, Yox, qalan qalıqlar, tullantıları hara atırıq? zibil qabına da. Zibil qabının içində nə olur? Klok. Klokun paket düzdür. Paket. Çox gözəl. Davam edirik. Deməli, səhərlər duranda biz birinci nə edirik? Əl üzümüzü yuyuruq. Əl-üzümüzü yuyuruq. Sabunla. Yox, sonra başqa nə edirik? Quruduruq, quruluyuruq. Yox, Dəsmal. ondan əvvəl də nəsə bir şey eləyirik. Dişlərimizi fırçalayırıq. Nə ilə? Fırçayla. Başqa nə ilə? Diş şotkası. Başqa diş şotkasının üstünə nə qoyuruq? Diş pastası. Çox gözəl. 5 söz bilib hal-hazırda Deməli- Əfşarlar komandası. Bayaqlarım sizə nə elədilər? Bizə nə elədilər? Üzü parıldatmaq üçün. Grim. Makiyaj, grim. Makiyajın başqa adı? Makiyaj ləvazimatı ümumi adı nədir? Makiyaj, grim. Makiyaj. 30 saniyəmiz qalıb. Makiyaj, grim. Keç. Pas keçdik bu sözü. Deməli, oğlanların çox sevir bunu. Bütün gün oradadılar. İdman. Yo, başqa. PlayStation. Çox gözəl. Deməli, sən sözü biləndə mən nə dedim? 15 saniyəmiz qalıb. Super. Möhtəşəm. Yo, başqa. Sözü sən 10 saniyə. səhv deyirsən, bir də nə deyirsən? 8. Düz. Düzdür. Çox gözəl. Deməli, neçə söz bildin? Dayandırdılar. Özləri vaxtı bitməmiş özləri dayandırdılar ki, bəs eləyər bu qədər. Bəli. 7 söz tapdı Əfşarlar komandası. Deməli, Oyun belə olur qardaşım, gördün? Çox gözəl. Yəni orada siz 7 dənə söz bilmək kimi bir şeyimiz yoxdur. Çünki orada siz səhər Orada sən Siz bunların başını bıraxın. Kanala takip atıb, abunə olmağı yaddan çıxarmayın. Bunlar onsuz da gecə tezi düzələcək, narahat olmayın. Öpürəm, Deyir, salamat orada qalın. sən sözü demən lazım. Əbi, sən necədir? Stop! Stop! Sis bombası atıldı. Davam edirik. Ayaqqabılar hardan çıxdı? Kimin ayaqqabıları? Qardaş, mənim ayaqqabımı qaytara bilərsən? Buna görə bir tur bizə xal Ya, cıraçılıqdır. Siz eləmisiniz. Şalar, dalaşmırıq. Də əyləşək. Sözün demən lazım sən. Stop. Stop, stop şalar, stop. Xallar bir-birdir. Hələ ki bərabərsiniz. Nə qalib adam var, nə məğlub komanda var. İndi davam eləyirik Qarabağ komandasında Bəhlul bəy və Gülər xanımla. Zəhmət olmasa ekran alaq. Bəhlul bayaqdan enerjilidir maşallah olsun. 1, 2, 3, 4! Stop, 2. 100% uzadır, 100% uzadır. Bu motivasiyadan sonra qalib gəlməyi fikirləşirsən? Və evdəkilər bilmir, mən buradayam. Hə, onda Hamı elə bilir işdəyəm, bir dənə zəhmət olmasın. Tez qurtaraq. Gülər xanım. 2 dəqiqə vaxtınız var. Güvənmirəm. Gülər xanım, 2 dəqiqə vaxtınız var. Qadağan olunmuş sözlərdən istifadə eləmirsiniz, hərəkətlərlə göstərmirsiniz. Vəsə. Bəhlulda başa düşməyə çalışacaq sizi. Xahiş edirəm, qıraqdan fikir bildirin. Mən vaxt getdi deyəndə vaxt başlayır uşaqlar. Vaxt getdi. Gəzirsən, harda gəzirsən? Parkda. Yox, balaca yerlər olur. Səki. Yox, balaca yerlər olur. Balaca yerlər gedirsən oralarda. Kubinka nə deyirlər? Mən Kubinka sizin qalan, pas. Kubin su. Ay sağ ol. Çox gözəl küçə sözü idi, tapdı Bəhlul. Balaca uşaqlar hara gedir? Bağçaya. Sonra. Məktəbə. Ay onlara nə deyirlər? Fidan, tələbə. Fidan. Tələbə, universitetdə onlara nə deyirlər? Dalaşmayaq. Məktəbli. Yox da nə deyirlər onlara? Bir dəqiqə, mən deyirəm. Vuracaq səni tez tapın. Kimə nə deyirlər? Kimə nə deyirlər? Da qardaş. Pas keçdi buna, aha. Nəsə olur, nəsə. Hə. Xoşun gələn bir şey olur, duxu, başqa nə var ona? Duxu nə deyirlər? Ətir. Qoxusu. Gözəl qoxu. Başqa. Göstərmək olmaz, Qoxu, ətir, iynəmək, nəfəs almaq. Bu söz saymırıq çünki komanda yoldaşları Mən görmürəm. hərəkət elədi. Dəb. Uşaqlar. Bir dənə vaxt saxlayaq, bir dənə vaxt saxlayırıq, vaxt saxlayırıq. Arxadan heç kim göstərməməlidir. Söz iyləməkdir və arxadan eləyirsiniz. Yox, dəxlisi yoxdur. Arxadan heç kim göstərməli deyil. Bəhlul, fikrin gülərdə olsun. Nə gülərdə olsun? O sözü dəyişir. Arxadan onu eləmək qətiyyən olmaz. 15 saniyə sonra davam eləyirik. Vaxtı mən qeyd eləmişəm, narahat olmayın. Ürəyim. Vaxtımız yenidən başlayır. Kimsə nəsə eləyirsən, nə deyirlər? Məsələn, balaca uşağı ötməsə verirsən. Eləmək sözü var, olmaz. Görmədim. Səhər gözü nə deşir əsasən? Necə? Gün, günəş. Çox qəşəng. Davam eləyirik. Deyirsən, bunun nəyinə düşürsən? Ab-hava. Aysə, ona nə deyirlər başqa? Çox qəşəng nəyi var? Mənzərəsi, havası. Ab-havası. Pasla bilməyəcəm, vallahi yuxuluyam. Pas keçdi. Geri digər. Bura nədir indi bu dəqiqə? Studiya. Yox. Məkan. Sakit. Çox maraqlı yerdən gedir. Bura nədir bu dəqiqə? Coşuruq biz. Nə düşüb bura? Lo düşüb. Hə, Şuqaniya. Nə xana? Sözü istifadə eləmək olmaz. Yox, tamam deyəm mənə. Sözü istifadə eləmək olmaz hər hansısa bir şey. Bura bir dənə qurbağa qoyarsın. Vaxtınız var hələ, davam eləyə bilirsiniz. İki söz bilmisiniz. İki söz? Deyirəm, pəncərə açdı. Başqa. Pəncərə, pəncərə. Başqa nə var? Pərdə. Otağa necə girirsən? Ayaq yolu, tualet. Otağa necə girirsən? Qapı. Son 5 saniyəmiz var. Aha. Şey, bir dəqiqə. Şey, nə salmaq üçün neynirsən? Pul, mağazaya gedirəm. 2, 1 və bitdi. Bir dənə söz deyib gəzlər. Bunu çəkir yoxsa bu çəkir? Əsas bizizlərdir. Həyatda qalib gəlin gəzlər. Öpür, abunə olmağı yaddan çıxarmayın. Və bəli, Qarabağ komandası 3 söz bildi. Şagirdi necə? Tələbə olur məktəbə gedər. 3 söz bilib Qarabağ komandası. Çırnı vurdu. Nədən? Təkərə düşdüm. Çox qışqırır bura. Mən neyniyim? Allah təkərə düşdüm. Bir söz neyniyim? Bu məsafədən adam. Belə adamla danışır. O yazıb qapı sözünü dedim, təzə izah eləyir. Bilib bilib də təzə izah eləyir. Qarabağ komandası 3 söz bildi. Əfşarlar komandası hesab 1-1-dir və siz minimum 4 söz bilsəz, qalib olan siz olacaqsınız. Əgər 2 söz olsa, məğlub olacaqsınız. Zəhmət olmasa. Sadiq bəy və Amaliya xanımı ortaya dəvət edirik. Sadiq, Amaliya, Sadiq, Amaliya. Çox gözəl motivasiya var komandalarda. Dayanırıq, Amaliya xanım, göstərirəm, qadağan olmuş sözlərdən istifadə eləmirsiniz. Mən vaxt getdi deyəndə vaxt başlayır. Vaxt getdi. Pas. Pas keçirik bu sözü. İsti vaxtı yeyilir. Yemək sözü var, olmaz. Bravo. Məktəblərin yanında dəftərlə yanaşılan... Dəftər sözü var, olmaz. Tez olun, vaxt getdi. Adətən studiyada otururlar, şeydir. Yox, studiyada otururlar, insanlar otururlar. İki dənə olur, oturmaya olan yer nədir? Masa. Fikirləş. Oturmağa masada oturursan. Pas keçə bilərsiniz. Pas keçdik bunu da. Yaponiyadan gəlmə oyun. Keçdik bu sözdə. Bu sözdə keçdik. 1 dəqiqə 10 saniyəmiz qalır. Valideynlər ayrılanda şey bir-birinə nə hə. Və bəli, sonunda. Təzə virus yayılır. Hantavirus. Yox. Koronavirus. Bir-birin şeydir, yemək istəyirlər. Vampir. Yox, onun başqa adı. Başqa adı, bir-birini parçalayıb yemək istəyirlər. Təzə virus yayılır. Növbəti illərdə hantavirus yox, başqası. Bu hansı virus düşür? Aa, nə bilim mən. Keç. Keçək. Keçdik bu sözü. Aha. SMM-lərin vəzifəsi nədir? Video çəkmək. Video paylaşmaq, reklam vurmaq. Hə. Çox qəşəng iki söz. Şeydir, bəs bir Azərbaycan nəyə aiddir? Hansı? Qurum, dövlət. Yox. 25 saniyəmiz qalır. Və bu sözdəsiz. Şeydir, toylarda müğənni edəcək, sonra bir şeydir, bir-birən insanlar əyləndirməyə görə nələr tuturlar? Rəqqasə. Yox, əyləndirməyə görə... Klon. Hə, klon. Çox gözəl. 3-3 hal-hazırda. Son 10 saniyəmiz qalır. Ayrılanda neynirsən? Təşanırsan, tək çəksən. Yox, dəst çəkib neynirsən? Siqaret çəkir, qurca düşür. 2, 1. Otur, məsəl oldu. 3-3. 3-3-dür də. Və hesab 1-1-dir. Buna görə davam eləyirik. Bu dəfə oğlanlar xanımlara izah eləməyə çalışacaqlar. Burada heç bir xal, heç bir komandaya yazılmadı. İndi isə dəvət edirəm Qarabağ komandasından İslamı və Aycun xanımı. Buyurun, zəhmət olmasa. Balaydan dəstək gözləyirik verilişimizə. Müdaxilə eləməyin. Kənardan qətiyyən müdaxilə olunmasın. Eləməyin. Qarabağ komandası çox əsəbidir hal-hazırda. Bəli, bəli. Və bəli, biraz qabağa gedək. Burada dayanın. Mən söz tuturam, onsuz da qaydanı bilirsən. Başa salmağa çalışırsan 2 dəqiqə. Bir də Nicat bəy çox xahiş edirəm, çox yaxın dayanın, çünki onlar dayanıb oradan çaşdırmasınlar. Ümumiyyətcə müdaxilə olmasın. Narahat olmayın, heç kimi Tamam. çaşdırmayacağam onsuz da. Görürük. Davam edir inşallah. Söv. Vaxt getdi. Head and Shoulders var. Şampun, Aha. Nə üçündür? saç, baş, Nə üçün? kəpək, Hə. Çox gözəl. Bir xalı var Qarabağ komandasının. Hər yer sarıdır, sarıdır. payız, Yo, yo. Payızın qışın əksi. yay, Ay, sağ ol. Orada yay olur. Ərəbistan, Aha. Dubay, Sonra yox. Ərəb Heç nə yoxdur. Heç nə yoxdur. Səhra. Hə. Çox gözəl. 2 söz. Deməli. Balaca mina olur. Balaca mina olur. Keks, Yeməlidir. keks. Hə. Çox gözəl. 3 söz tapdı Qarabağ komandası Ondan sonra- hal-hazırda. Hələ 1 dəqiqə 30 saniyə Şokoladın nəyi olur? Yekə. Pletka, Yox, yox. Şokolad nəyi ki böyüdü, oradan çıxır. Doğru, başa düşürsən məni? Kinder. Oradan çıxır, oradan çıxır. Başa düşürsən Kakao. məni? Oradan çıxır. Hardan çıxır? Ona bax Tələsi, əsəblər. pas. Pas, Pas keçdi bu sözü. Hələ ki mən sən nəfərdir? Yəni heç də dünya aləm vecimə deyil də mən. Başa Vecsiz. düşürsən mən? Onun sinonimi sinonimi, Utanmıram. rahat, arsız, abırsız, utanmaz. biraz da Utanmaz. Biraz yaxşı versiya. Sırtıq, pas. Pas keçdi bu söz. Söz sərbəst. Mən deyirəm ki, o vaxtki vaxt deyil. İndi nə? Bir söz var, işlətmək olmazdı. Davam edirik. Elə ki biri var uzun, bir də var ki. mini, Hə, mini nə? yubka, ətək, Hə. Çox gözəl. 4 Ondan söz sonra bilib Qarabağ komandası. Deməli məndə bir dənə tüfəng var. Nəyə gedirəm mən? ova, Ay, Çox sağ ol. gözəl. 5 söz bilib. tez, Deməli, pas. Pas Tez, tez, keçdi bu tez. sözü. Pas. Bunu da keçirik. Deməli, məktəb vaxtı nəyə çıxırdıq? tənəffüsə, Hə. Çox qəşəng. 6 söz. Gümüşün o birisi. qızıl, Son 30 saniyə bizdir. Qəşəng 7 Ondan sonra, söz. biri var fövqəladə, bir də var ki, o biri. O biri əməkdaşlar. yanğın Ya söndürən, tuturlar bizi. polislər, Çox gözəl. 8 söz bilib Qarabağ komandası hal-hazırda. Pas. Pas keçdik bunu. Sən mən biri var ki, 10 saniyə. lap yax. yaxın dost, Dostu. sevgili, 8 7 Mənim ən gözəl günümdür. 5 ad günü, oldu, ad günü, toy, Hə. Və bəli, son saniyələrdə bildiyi toy sözü ilə bərabər ümumilikdə 9 söz bildi Qarabağ komandası. Bravo, sən. Vallahi ki, vallahi. Sənə kişilik İslam bəyə yəni komandasında hamı bu dəqiqə çox böyük dəstək verdi. O dəstəyin Minnətdaram sayəsində onlara. 9 söz bildilər. Qalib gəlmək üçün minimum 10 söz bilməlisiniz. 2 dəqiqə vaxtınız var. Sağ ol kimisən. İnanırsınız da olacaq. Eləmək Amma olar. balaylı deyil, heç Yox kəs deyə məni bir şey deyil. yoxdur. Hər şey mümkündür. Susun. Və bəli uşaqlar, zəhmət olmasa Qarabağ komandası sakitcəyə riayət eləyək. Su Xan bəy, sizi və Arzun xan meydana dəvət eləyək. 2 dəqiqə vaxtımız var, minimum 10 söz izah eləməlisiniz. Vaxt getdi. Qəbul vaxtı olur, qəbul olur, uşaqlarda olur, qəbul. İmtahan qəbulu. Aha, qəbul nə ilə keçirilir? Testlə. Ay, Çox gözəl, bir söz. Həmişə danışırlar, ya, şəkillər danışırlar bunu, şəkillər. Ləhcə. Ay, nə ilə danışır ləhcələri ilə? Şəkillərdə olur ən çox. Şəkil ləhcəsi. Yox, şəkillər nə ilə seçilirlər? Sözlə deyirlər həmişə. Deyirlər şəkil, şəkil Sən başqa. cozuyum bunu. Ay, yox da, onların şey var. Keçə bilərsən. Keç, keç. Keçək getsin də. O mənim həyatımda həmişə qara kimi qalıb. Qara nə kimi qalıb insan? Qara ləkə kimi. Ay, sağ ol. Çox gözəl, iki söz biliblər. Bir var tülkü, bir var tülkü insan. Bir də var. Yox, meşə, şey, tülkü insan. Meşə sözünü istifadə elədilər, olmaz. Mənim adım nədir? Xan. Hə, bir də var onun yüksək rütbəsi, yüksək rütbəsi, rütbəni artır. Şah. Ay sağ ol. Çox gözəl. Şey, çoxlu hər şeyi var. Çoxlu hər şeyi var. Nə sayılır? Nəsli tanınmışdır, nəsli tanınmış nəsildir. Köklü soylu nəsil. Ay sağ ol. Bir dəqiqə vaxtımız qalır. Üç Amerikada söz nə deyirlər? bilmisiniz. Avropada nə deyirlər? Keç. Keçdik bu sözdə. Həmişə şey, bütün sənət sünətçiləri görür. Buxaltır, mühasibatdır. Yox, onun başqa versiyası. Başqa versiyası da həmişə Bütün işləri o görür. Qapının ağzında olur. 40 saniyəmiz qalır. Aysel. Çox qəşəng. Davam edirik. Bizim komanda bu işə şey, sən bayaq nə yazılırdın? Bayaq nə yazıldın? Nömrəsini aldın. Nə yazılırdı? Kontaktdan ömrü. Fitness, idman. Aysel, idman nə deyirlər başqa adına? Nə? 30 saniyə. Fitness. Sonra da sonra. Sağlam. İdman etsən neysən həm də? Keç. Keçdik bu sözdə. 20 saniyəmiz qalıb. Yontaram. Nəyi yonturlar? Yəni yonturlar. Nəni yonturlar? Yontar, insan nəni yonturlar? Deyir sən yontaram. Bu qədər də getmiyor inşallah, bu qədər də yox. Tapa bilərsin. Hə, keç ya Allah haqqı olmur belə. 5 saniyəmiz qalır. Sevşən də olur. Salat sevşən. 2 1 Mən 0. İnsan necə məşğul olur? Əyləşin. Olan şeydir. Hər zaman baş verəcək belə şeylər. Heç olmaz. Hələ ki tam qalib bəlirlənməyib. Məyus olmaq lazım deyil. Azərbaycan versiyası. Fitness ingilis. Azərbaycan versiyası. Aynı qaçır maaş mən. Aynı qaçır mən hamısı. Stop, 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 stop. Nə? Tatlon. Tatlon. Bir ara istədim də belə eləyəsən gördüm yarıdan qarşıdan dala. Hesab 2-1-dir. Qarabağ komandası Əfşarlar komandasından öndədir. Davam eləyəcəyik. Hələ ki qalib bəlirlənməyib. İndi isə davam eləyirik Xalidə xanım və Yusif bəylə. Zəhmət olmasa ortaya alaq kimsə. Çox gözəl. Vaxt getdi deyəndə vaxt başlayır. 2 dəqiqə vaxtımız var. Rahat olun, maksimum bilə biləcəyiniz qədər söz bilməyə çalışın. Bayaq komanda yoldaşım 9 dənə söz bilir. İndi bax da. Vaxt getdi. Bir qıza jest eləmək istəyirəm, neynirəm? Hədiyyə verirsən. Bildim. Nə hədiyyəsi verirəm, onu deyə bilərəm. Bəli, bəli, açılmış sözlər istifadə etmək olmaz. Narahat olmayın. Onun yığılmışı. Buket. Bəli. Çox qəşəng. Qarabağ komandası bir söz. Belə başlayam. Gözləyim. Pas keçə bilərsən istəsən. Bayaqlar burada var idi, dedimi mənimdir o. O nə idi? Qələbə. Yox, əlimdə tutmuşdu. Kart. Yox. Belə deyim də. Kredit kartı. Yox, Qarabağda müharibə oldu. Atırdılar, nə atırdılar? Top. Çox qəşəng yerdən getdi və bəli. Davam edirik. Mən idman edib neynirəm? Bədən yığırsan. Sonra. Güclənirsən. Yox, onun əksi. İdmana hazır. Yox. Əksi. Əzəli yığırsan. İdman elədim, yorul. Yorulmaq sözündən istifadə elədi, olmaz. 1 dəqiqə vaxtımız qalıb. Tez ol. Saz var, sonra alətlər saz, saz. Gitara. Çox qəşəng, birincidən tapdı. 3 söz bilmişsiniz hal-hazırda. Belə başa salım da, biz pilləkəndən düşürük, düzdür. Hara çıxırıq? Koridora. Yox, ümumi çıxırıq, gedirik. Qapıda. Pas geç. Keçə bilərsiniz, davam eləyirik. Oy, niyə keçdiniz onu? Söz deyil. Nəysə, belə başa salım. O deyirik, o mənim itkin düşən. Sevdalı. Yo. Cəmlə oxuyur, o mənim itkin düşən. O mənim itkin düşən, mən qızım. 30 saniyə qalır. Hamı tapdı. Hamı tapdı, sən tapmamısan O mənim itkin düşən. Məhəbbətim, sevgim. Keçdik bu sözü. Keçirik bunu da pas. Mən nəyəm? Oğlan. Yox, ümumi bayaqlar nədən söhbət eləyirdik? Komanda. Nədən söhbət eləyirdik? Danışdıq, söhbət elədik. Sonra nə söhbətinə girdik? Güclərdən. Güclərdən, Aysa, güclərdən başqa nə söhbət elədik? 7, 6, Rənglərdən, sevdiyin rənglərdən. 5, Sevdiyin rəng, ümumi sevdiyindən başqa. 3, Ateist nədir? Ateist sonra. 1. Vaxt bitdi uşaqlar. Qarabağ komandası hal-hazırda 3 söz bildiniz. Söz müsəlman, ibadət sözü idi yəni. İbadət də. Əyləşin zəhmət olmasa. Bəli. Mən nəyəm nədir sən Allah? Mən nəyəm nəyəm? Asfalt sözü idi o. Asfalt sözü çöldən gətirmək istədi. Yox, bəxtdir. O mənim itkin düşən bəxtdir. O bütün komanda tapdı, Xalidə tapanmadı bir dənə. Okey, mən nəyəm nədir müsəlman? O mənim 3 söz bilmisiniz. Siz qalib gəlmək üçün minimum 4 söz bilməlisiniz. 10 dənə gözləyirik sizdən. Rekord 10 dənə olacaq elə əsas. 2 dəqiqə vaxtımız var. Hə, bəli. Ortaya Ömər bəy sizi və Rəfiqə xanımı dəvət edirik. Ömər bəy izah eləyir, Rəfiqə xanım isə başa düşməyə çalışacaq. Davam eləyirik və vaxt getdi deyəndə vaxt başlayır. Vaxt getdi. Çevir. Pas keçirik bu sözü. Mən ailəm haqqında sənə məlumat vermişdim ha. Ailən? Mənim atam döyüşdə iştirak edib. O nədir? Mənim atam döyüşdə iştirak edib. İdmançı. Yo, döyüşdə iştirak eləyib. Əziyyətli yoldan keçib. Əziyyətli yol, müharibə, əziyyətli yol. Qazi. Əziyyətli yol. Onun üstü, onların üstü, hamısı üstü. Ömər bildirmək istəyir. Pas keçirik bu sözü. Aha. Keçirik bu sözdən. Gözləmə. Hələ heç də tapmamışsınız. Mənə çox şirin deyirlər. Nəyə görə mənə şirin deyirlər? Qəşəng olduğuna görə, yaraşıqlı, gözəl. Simada, mənə deyirlər sən çox şirinsən. Şirin olduğuna görə. Şirinliyi nə göstərirlər çox? Gülümsəyirsən. Aha. Gülürsən. Gülmək. Sevinmisən. Çox gülərsən. Güləndə üstündə nə var? Bir dəqiqə vaxtımız var. Ağzımın üstündə nə var? Ağzımın üstündə. Bunu balaca deyə. Evet, gözdən ağız arasında. Pas keçə bilərsən sözü, rahat ol. Pas keçirik bunu da. Pas keçmişdir o sözü. Qarşıda onların adı nədir? Onların adı nədir? Qarabağ. Super, bir söz bildilər, o da sizin sayənizdə. Davam edin inşallah. Pəncərə qalır, skavaznak olur, nə olur skavaznak? Soyuq. Yo. Skavaznak. Külək girir səni. Çox qəşəng iki söz. Mən meşəyə gedirəm. Ayı, meşə, Meşədə mən dincəlmək üçün nəyə açıram? Meşədə dincəlmək üçün 30 saniyəmiz qalır. Çox gözəl. 3 söz. Axır ki. Axır ki sözü var elə burada. Tez ol. Çevir. Çevirdik bunu da. Çevir. Bu da keçdi. 15 saniyə qalır. Saçdırmayaq komandaları. Yox deyə. Məndən o tərəfəsi yox deyə, yəni. Özün bəyənən. Qalibəm. 9. Qalibəm. Möhtəşəm. Aha. Əla. Yaxşı. Qalib. Əla. Nə söz? Mükəmməl. Bayaq deyəsən nədən onlar söz bilməliyik. Bir dənəsini bizim şotumuza bildik. Yəni yaxşı ki bizə. Ay, hər nə şota görə bildi də. Çoxdur. 3 söz bəzən olmasa. 3 söz biliblər. 3 dənə, 3 söz. 3 dənə bilib. Burada skaznek sözü yoxdur uşaqlar. Və bəli, heç bir komanda bu raundda xal qazana bilmədi. 3 söz Qarabağ komandası bildi, 3 söz Əfşalar komandası bildi. Əgər bu raundda siz qalib gəlsəz, hesab 2-2 olacaq. Əgər siz qalib gəlsəz, qazanan siz olacaqsınız. İndi isə davam eləyirik Əfşalar komandasından, Sadiq bəy və Amaliya xanımdan. Demək istəyərdim ki, indi davam eləyirik Bəhlul bəy və Gülər xanımdan. Nə ortaya alaq ki, bizdə zəhmət olmasa. Çox gözəl motivasiya ilə gəlir. Sakitçilik. Sən bacararsan da yəni. Çox qəşəng bilirdin sözləri. İndi görək izah eləyə biləcəksən o formada. Komandan səndən dəstək. Bütün komandanın fikri səndədir. Necə burada? Çox güclü dəstək var sənə. Çox təşəkkür edirəm. Ondan başlayırıq. Getdik. Mən vaxt getdi deyəndə vaxt başlayır uşaqlar. 2 dəqiqə vaxtımız var. Vaxt getdi. Ad günlərdə nə olur? Partiya tədbir. Aha, partilərdə nədən istifadə edirlər? Şar. Çox gözəl, bir xal. Biz sözləri başa salanda neynirik daha çox? İzah edirik. Aha, izah etmək üçün Cümlə, söz. Pas ver. Pas keçirik bu sözü. Evdə olur, bütün analar istifadə edir və... Sonra süpürgə. Çox qəşəng, iki söz bilib Qarabağ komandası. Kinodan əvvəl nə olur? Fasilə. Yox, Reklam. kinodan əvvəl nə verilir? Kino. Reklam, baş sponsor. Yox, kinonun əvvəlindən nə verilir? Fraqman. Əla. Çox qəşəng, 3 söz Qarabağ komandası. Boş ver, çevir. Keçdik bunu da papalara. Mən kiməm? İnsan, müsəlman, Yox, şəxs olaraq. Şəxsiyyət, kişi. Aha, sən? Mən qadın. O birisi? Qadın xanım. Əla. Çox gözəl, 4 söz. Aha. Meyvədir. Paslara daha çevir meyvədir. Sağ ol kömək. Eşref Rüya kimdir? Eşref Rüya kimdir? Sevgili. Bir dəqiqə. Eşref kimdir? Kinoda xarakteri nədir onun? Baş menecer. Yox, baş menecer. Baş menecer. Baş menecer dərslər. O söz o deyildi. Ağzın altında nə var? Deyir, yox. Ağız, əla. Çox qəşəng, davam edirik. Afrikada nə olur Afrikada? Afrikada deyir, Afrikada qardaşlar sənin üçün nə gətirir? Afrikada nə Onu bu bilməyəcək. Nə? Banan. Əla, banan. Qəşəng. Davam edirik. Udandan sonra nə eləyəcək burada? Qalib gələcək. Yo, Arzuxan bir an neynirdim? Ərəb rəqsi oynayacaq. Nə edirdi, nə edirdi? Rəqs, ərəb. Rəqs neynəmək? Göbək atmaq. Rəqs. Aha. Rəqs. Rəqs eləmək. So. Əla. 7 söz davam eləyirik. 25 saniyəmiz Çevirək, qalır. çevirək, Pas çevirək, keçirik çevirək. burada. Evdə olur, pastayan adamı gecə vaxtı narahat eləyir. O birisi. Hadi Milçəyin əmisi. Milçəyin əmisi olur. Çox qəşəng 8 söz bilib Qarabağ komandası. Çevirək. Bunu da pas keçirik. 10 Bir an saniyəmiz neyini qalır. irdik telefondan? Çəkil. Çox gözəl. 9 söz. 6. Mənim nəyim yoxdur başımda. Başımda nəyim yoxdur. 2 1 Bəli. Qarabağ komandası 8 söz bilib. Minimum. 1, 2, 3. Qarabağ, Qarabağ, Qarabağ. Qubada hamımızı Əyləşin gözləyəcəm. uşaqlar Sizə zəhmət Quba olmasa. alması gətirəcəm oradan ya. Qubanın Əyləşin. alması, başı dumanlı, qırmızı zapmalı, başı dumanlı. Orası bilmirəm. Uşaqlar. Qarabağ komandası 9 söz bildi. Qalib gəlmək üçün minimum 10 dənə söz bilməyə çalışmalısınız siz. Ortaya Sadiq bəylə Amaliya xanımı dəvət edirəm. Motivasiyamızı yüksək tutun. Komandamız Sadiq bəy, Amaliya xanıma dəstək verin biraz. 2 dəqiqə vaxt var. 10 dənə söz başa salmalısan və 10 dənə söz minimum başa düşməlisiniz. Bir-birinizi dinləyin, diqqətiniz bir-birinizdə olsun, çünki bu son raundumuzdur. Əgər siz bərabər eləsəz hesabı 10 söz bilsəz və 2-2 olsa hesab, son final oyunu keçiriləcək. Komandaların arasından ən güclülər kimdirsə, onlar ortaya dəvət olunacaq. İndi isə sizin oyununuz başlayır. Vaxt getdi. Keç bundan. Keçirib sözü. Danış, ifadə eləməyə çalış. Nə Ödəniş deyirsən elən deyə. nə ilə eləyirik? Kartla. Çox gözəl bir söz. Dilə nəyi sıxırıq? Limon. Çox gözəl iki söz. Heyvanı harda saxlayırlar? Zooparkda. O birisi Heyvanxana. balaca yer. Qəfəs. Çox gözəl üç söz. Hələ 1 mən dəqiqə 40 səpirəm. saniyəmiz var. Mən niyə Allergiya. Çox gözəl 4 söz bildi. Mən Hə. tavada neynirəm? Pas, pas. Tavada Keçirik neynirəm? bunu, keçirik bunu. Tava sözü var, yoxdur uşaqlar. Tez ol, tez ol. Davam eləyək, davam eləyirik. Deyir ki, nə qədər çox olsa öz qabını çatdırır. Nə? Dərd. Yox. Tasa, bilmirəm. Bas, Keç, pas. Keçirik bu sözdə. Keç. 1 dəqiqə 10 saniyəmiz var. Bunu da Cəza. keçdik. Allergiya, ayrıca nə yaranır? Qaşınma. Nə yaranır allergiyada? Qızartı. Yox. Allergiya nə yaranır? 1 dəqiqə vaxtımız var. Yox. Pas keçə bilərsən. Keçirik bunda. 4 söz bilmişsə lazımdır. 6 söz bilmək lazımdır. Evlənməmişdən qabaq olan insan arasında keçir. Toy. Neyniyən də evlənirlər? Ağır nə olur ki evlənir? Tədbir. Yox. Nişan. Yox, nə olur ki biz İzdivac. 45 saniyəmiz qalıb. Keçirik bu sözdə. Yaydan çox nə oynayırlar? Voleybol. Çox gözəl. 5 söz bilib Əfşarlar komandası. Keç, dedim. Bunu da keçirik. Qadağan olmuş sözdən istifadə elədik. Tez ol, tez ol. Aha, pas. 30 saniyə. 5 söz bilməlisiniz. Tez ol da, tez ol. Keçirik bunu da. 25 saniyə. Bunu da keçdik. Məhlə, məhlə nə deyirlər? Küçə. Çox gözəl. 6 söz. 20 saniyəmiz var. Azərbaycan. Futbol. Şəhər. Şəhər sözü qadağan olunmuş söz idi, olmaz. 10 saniyəmiz qalıb. 6, 5. Həkimə niyə gedirlər? Xəstəlik. Xəstəlik. Nə olmaq istəyir? Buradan səslənən mikrofonu götürəcəm. Quba komandası bizi gözləsin. Yaxın zamanda gəlirik. Əgər siz Qarabağ qazandı. 3, 2, 1. Alqışlayaq bir dənə Qarabağ komandasını uşaqlar. Heç kimmi, bu qədər. Uşaqlar, hamınız əyləşin. Qazanan komanda Qarabağ komandasıdır. Heç nəyə pis olmaq lazım deyil. Narahat olmayın. Və əziz izləyicilər, siz də iştirakçılarımızın arasında ən bəyəndiyimiz kimlər olacaqsa, həmin insanların adlarını şərh bölməsində qeyd edin. Gələn bölümlərdə həmin insanları görmək üçün. Heç nə olmaz, məğlub olmaq bu bitdi demək deyil. Başqa vaxt, başqa yerdə qazanmaq diləyi ilə. Narahat olmayın heç bir zaman. Qalib sizsiz və birinci bölümün qalibi ilə birlikdə bir günlük istirahət, səhər yeməyi hədiyyə olunacaq sizlərlə və həmin komanda ilə orada keçirilən. yarışlarda iştirak edəcəksiniz. Bu gün verilişimizə ayrılan vaxtın sonuna gəldik, çatdıq. Siz də əziz izləyicilər, gələn bölümlərimizdə hansı influencerları bizim verilişimizdə görmək istəyirsinizsə, şərh bölməsinə etiketləyin zəhmət olmasa. Sağ olun, salamat qalın. Fərqi yoxdur, yenisi təbrik edirəm. Yaxşı. Çox təşəkkür edirəm. Allah bala. Allah razı olsun. Mən səni deyəsən Qobaya. Ay. Gəl mənə attım, gəl. Sağ ol. Mənim səni deyəsən Qobaya. Hər həftənin ikinci günü saat 19:00-da Sözaltı YouTube platformasında.